Bakıda İstintaq Təcridxanasında saxlanılan keçmiş qondarma rejimin separatçı üzvü Ruben Vardanyan Ermənistanın baş naziri Nikol Paşinyanın ittihamlarına cavab verib. Global Info AS xəbər verir ki, bu barədə Rubenin ailəsi Ermənistan mediasına bildirib. Belə ki, Nikol Paşinyanın son mətbuat konfransında Vardanyanı Rusiyanın Qarabağa göndərdiyini və ona missiya tapşırıldığını deyib. Buna cavab olaraq Vardanyan ailəsi ilə telefon danışığında aşağıdakı bəyanatının Ermənistan mətbuatında yayımlanmasını xahiş edib. Hər bir insan başqalarının hərəkətlərini öz həyat modelləri və prinsipləri əsasında mühakimə edir. Baş nazirin mənə sualı vardısa, hələ 2022-ci ildə dövlət naziri olduğum zaman keçirdiyimiz son iclasda ünvanlaya bilərdi. Buna imkanı vardı. İstənilən halda indi də onun suallarına bacardığım qədər cavab verməyə hazıram. Biz Nikol Paşinyanla hələ 2018-ci ilin yazında bir araya gəlmişdik. Həmin vaxt ona səmimi olacağıma, bəzi məsələləri əsas prinsip tutduğumu bildirdim və həmişə sadiq qaldığım 3 məqamı dilə gətirdim. 1. Biz və tərəfdaşlarımız Ermənistanın siyasətinə qarışmayacağıq. 2. Biz Ermənistan hakimiyyəti ilə münasibətimizdən asılı olmayaraq xeyriyyə işləri görürük. Çünki biz bunu xalq üçün etmişik və edirik. Mənim üçün insanlara kömək etmək əsas vəzifə və humanitar missiya olaraq qalır. 3. Mənim yanaşmamı dəyişə biləcək yeganə şey Arsaxın taleyidir. Ona məhz 2020-ci ildəki müharibədən sonra Ermənistana qayıtmağa şəxsən qərar verdiyimi çatdırdım. Vardanyan məktubunda Qarabağa separatçılığı dərinləşdirmək, Arsaq adlı oyuncaq rejimi gücləndirmək məqsədi ilə gəldiyini dolayı yolla etiraf edib. Statın sonu, mətni səsləndirdi Zahir Akif qızı. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.